Prezident İlham Əliyevin yeni sərəncamları da vətən müharibəsindən sonra tikinti quruculuq işlərinin işğaldan azad olunan ərazilərlə məhdudlaşmadığını göstərir. Dövlət başçısı ötən gün ölkəmizin qərb bölgəsinə səfəri zamanı da yeni infrastruktur və sosial obyektlərin açılışını etdi və bu layihələrin hədəfi iqtisadiyyatın inkişafı üçün yeni imkanların yaradılması, əhalinin həyat şəraitinin daha da yaxşılaşdırılmasıdır və əməkdaşlarımızın dövlət başçısının səfərindən sonra Naftalan və Göranboydan hazırladıqları reportaj var, indi təqdim edəcəyik. Naftalan, Azərbaycanın turizm və kurort şəhəri. Bu şəhərin əsasını sanatoriya kurort infrastrukturu təşkil edir. Son illərdə yaradılan otel və sağlamlıq mərkəzləri Naftalanın turizm potensialını bir qədər də genişləndirib. Ötən gün Prezident İlham Əliyevin iştirakı ilə açılan Naftalan Mərkəzi sanatoriyasında da bura gələn turistlərin müalicəsi və istirahəti üçün hər cür şərait. İstifadəyə verilən yeni sanatoriyanı digər Naftalandakı sanatoriyalardan fərqləndirən cəhətlərdən biri də burada PUVA terapiyasının mövcud olmasıdır. PUVA terapiyası fizioterapiya hesab olunur və burada bax bu cür qurğu var. Məhz bu qurğunun içərisində 28 ultra bənövşə şua var ki, bu da dəri xəstəlikləri üçün çox effektivdir. Bu vanna otaqlarının digər vannada, digər sanatoriyanın vanna otaqlarının bir özəlliyi vardır. Buradan çıxan neft xüsusi filtrasiyada filtr olunacaqdır, həm sudan neft ayrılacaqdır. Son illərdə Naftalan şəhərində müasir tələblərə cavab verən ondan çox istirahət və sağlamlıq mərkəzi fəaliyyətə başlayıb. Bu il daha 4 sanatoriya kompleksinin istifadəyə verilməsi planlaşdırılır. Bu da yeni iş yerlərinin açılması və daha çox turist qarşılamasına imkan verəcək. Turizm İnkişaf Strategiyası layihəsinə uyğun olaraq Naftalanda uzunluğu 6 kilometr yarım olan velosiped zolaqları salınıb. Yolun hər iki hissəsində yaxın vaxtlarda isə velosiped dayanacaqlarının istismara verilməsi planlaşdırılır. Ümumiyyətlə, Naftalana daha çox turistin cəlb edilməsi və onların rahat dincəlmələri üçün kompleks tədbirlər görülür. Bunlardan biri də istifadəsiz qalan hava limanının yenidən işə salınmasıdır. Bura isə Naftalan şəhərinin havalimanıdır. 1975-ci ildə bu havalimanı tikilməyə başlayıb. 1977-ci ildə istismara verilib. Və dəfələrlə bu havalimanı erməni qəsbkarları tərəfindən atəşə tutulub. Uzunluğu 1375 və eni 35 metr olan uçuş və enmə zolağı bir müddət sonra uçuşların həyata keçirilməsi üçün təhlükəli məkana çevrilib və məlum səbəblərdən 1997-ci ildə bu havalimanı fəaliyyətini dayandırıb. Havalimanının 30-a yaxın işçisi, əməkdaşları olubdur. Gün ərzində havalimanından 80-100 nəfər ya 40 təyyarə, tipli təyyarə ilə Bakıya bizim turistlərimizi daşımışıq və qəbul etmişik. Bura isə havalimanının uçuşlara nəzarət məntəqəsi olub, yəni dispeçer məntəqəsi. Gün ərzində həyata keçirilən uçuşlara 2 nəfər dispeçer nəzarət edib. Bax, mən bu, həmin bax, bu kassada otururdum. Burada biz sərnişinlərə qulluq eləyirdik. Gündə demək olar ki, 75-80 nəfər biz sərnişin yola salırdıq. Bizə elə bil Naftalan havalimanına yaxqırx təyyarəsi gəlirdi. Bütün bunlarla yanaşı Naftalanda əhalinin həyat şəraitinin daha da yaxşılaşdırılması üçün də infrastruktur layihələri icra olunur. Əsas hədəf isə cəmiyyət üçün faydalı olan sağlam nəsil yetişdirməkdir. Prezidentin iştirakı ilə 200 yerli körpələr evi uşaq bağçasının istifadəyə verilməsi də bu baxımdan çox əhəmiyyətlidir. Ümumiyyətlə, bağçada 11 qrup üçün nəzərdə tutulmuşdur. Bu qruplardan 4-ü körpələr qrupu, 7-si isə orta və böyük yaşlı uşaqlar üçün nəzərdə tutulmuşdur. Naftalandan sonra üz tutduğumuz növbəti ünvan Göranboydu. Bu rayonda da zəruri olan bütün iri infrastruktur layihələri icra edilib. Əli Rızalı, Xan Qərvənd, Səfi Kürt, Tapqara Qoyunlu avtomobil yolu da ötən gün dövlət başçısının iştirakı ilə istifadəyə verilib. Əsaslı təmir olunaraq istifadəyə verilən yol Göranboy şəhəri ilə kəndləri birləşdirir. Əvvəl bu yol çınqıl örtüklüydü və əhalinin rahat gediş-gəlişi demək olar ki, mümkünsüzüydü. İndi bu yolun uzunluğu 38 kilometr, eni isə 10 metrdir və artıq iki istiqamət zolaqlıdır. İndi burada yaşayan sakinlər ünvan başına rahat çatacaq.
Əvvəllə düzdür, bu yolumuz var idi, amma daşdıq, qırabildik, batdıq, gedib gələmirdik. Yaşlı adamlar, mən kimi yaşlı adamlar heç gedənmirdi. Bir də nəvəmin qolundan tuturdu, məni keçirdirdi burada. İndi amma çox yaxşıdır. Rayona səfəri çərçivəsində Prezident İlham Əliyev Göranboy Olimpiya İdman Kompleksinin açılışını da edib. Yeni Olimpiya İdman Kompleksi yerli və beynəlxalq yarışların keçirilməsi ilə yanaşı peşəkar idmançıların yetişdirilməsində də mühüm yer tutacaq. Sevincim nə düdüdü yoxdur. Belə bir gözəl, möhtəşəm bir idman zalı, belə bir Olimpiya Kompleksi bizim də Göranboy rayonda nəhayət ki açıldı. Möhtərəm Prezidentimizə belə sevincimi çatdıra bilmirəm, sağ olsunlar. Müasir standartlar səviyyəsində tikilən kompleksin ümumi ərazisi 3 hektardır. İdman qurğusu 2 korpusdan ibarət olmaqla sahəsi 9137 kvadrat metr təşkil edir. Beynəlxalq olimpik normalar çərçivəsində inşa olunan Göranboy Olimpiya İdman kompleksində yeni istifadəyə verilən universal idman zalında yerli və xarici idmançılar üçün voleybol, basketbol, handbol, eləcə də mini futbol yarışlarının keçirilməsi üçün tam şəraitdə yaradılıb. Hər bir şəraitimiz var. İnşallah Allahın köməkliyindən bu şəraitə baxaraq biz daha da həvəslə məşq eləməliyik və inşallah Azərbaycanımızın adını daha da yüksəklərdə, digər dövlətlərdə bayrağımızı dalğalandırmalıyıq. Göründüyü kimi infrastruktur layihələri təkcə işğaldan azad olunan ərazilərdə deyil, digər bölgələrdə də davamlı olaraq icra edilir. Bu isə ölkəmizin iqtisadi imkanlarının yüksək olmasından, eləcə də dövlətin vətəndaşlara verdiyi dəyərin göstəricisi. Vəfa Ağabalayeva, Xaliq Qurbanlı, Elşad Heydərov, Xəyalə Məmmədova, xəbərlər.